İkinci Qarabağ müharibəsi zamanı Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncənin raket hücumuna məruz qalmasından bir il ötür. Heç nədən xəbəri olmayan, öz evlərində rahatca gecə vaxtı yatan ailələr, körpələr, valideynlər birdən-birə düşmənin məkirli siyasətinin qurbanı olur. Qarabağda gedən döyüşlər zamanı cəbhə xəttinə deyil, hərbiçilərə deyil, məhz mülki insanlara atəş açmağı növbəti dəfə qərarı alan mənfur düşmənimiz bir gecənin içində bir neçə ailənin həyatını darmadağın eləyir. Əslində, darmadağın olunan təkcə bir neçə ailə deyil idi. O kadrları izləyərkən, orada yaşanan acı taleyləri seyr eləyib, tanış olarkən heç birimiz laqeyd qalmadıq. Heç birimiz ürək ağrısı, ürək sızladan o kadrlara baxarkən əsəb gərginliyi keçirmədən yaşaya bilmədik o günləri. Bir tərəfdə nailiyyətlərimizin sevinci, qüruru, digər tərəfdə isə acı səhnələrin, övladını dəfn edən atanın haykırtısı, bütün doğmalarını bir gecənin içində itirən çarəsiz qalan bir Azərbaycanlının naləsi, dağıntılar altından çıxarılıb torpağa tapşırılan həmvətənlərimiz. Bütün bunlar əlbəttə ki, bizim bir daha nə qədər məkirli və nə qədər murdar bir düşmənlə üz-üzə qaldığımızı və 30 il ərzində mübarizə apardığımızı bir daha bizə xatırlatdı. Dünya birliyinin nəzərinə çatsın deyə biz bu haqda bacardığımız qədər danışdıq, nə qədər danışsaq belə azdır. Bugün də vaxtı gəlib ki, Xəzərdə, vaxtı gəldinin pavilyonunda biz Gəncədə törədilən cinayətdən danışaq. Əziz tamaşaçılarımız, studiyamızın qonaqları ilə bərabər biz bir il öncənin hadisələrini nə qədər çətin və ağrılı olsa belə incələməyə çalışacaq. Hadisə yerində olanlar, o anları gözü ilə görüb kamerası ilə çəkənlər, mətbuat üzvlərinə çəkiliş üçün imkan yaradanlar, bilavasitə yerli sakinlərin yanında olaraq ağrısına, acısına şərik olanlarla bugün həm söhbət olacaq. Mən bəli başdan təşəkkür etmək istəyirəm. Dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün hər biriniz, əziz qonaqlarımız, millət vəkili Naqif Həmzəyev bugün bizimlə bərabərdir. Naqif bəy, xoş gördük. Jurnalist Gəncəli həmkarımız, Missiya Media qrupunun baş redaktoru Nicat Dağlar bugün studiyamızın qonağıdır. Sizi də salamlayıram. Nicat bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Və diplomat bütün müharibənin gedişatında hər şəhərimizdə, hər bölgəmizdə hadisələrin baş verdiyi nöqtələrdə həm kütləvi informasiya vasitələri işçiləri ilə, həm media nümayəndələri ilə bərabər fəaliyyətdə bulunan Araz İmanov da bugün bizimlə bərabərdir. Araz bəy, sizi də salamlayıram. Xoş gəlmişsiniz. Elə bir zəfər dönəmi, elə bir qürurlu bir tarix yaşayırıq ki, həm bir tərəfdən təbrik edirik bir-birimizi, göz aydınlığı veririk. Amma digər tərəfdə bizi Qarabağa aparan yolda itkilərimizi də heç bir şəkildə nə unutmuruq, nə unutmağa qoymamalıyıq. O yolda itkilərimiz çox oldu. Həm hərbiçilərimiz, əskərlərimiz, zabitlərimiz, həm də mülki əhali. Açığı sözü kimdən başlayacağımı bilmirəm. Gəlin, Naqif bəy, sizlə bərabər başlayaq. Bir il öncənin bugününü necə xatırlayırsınız? Açığı deyim, biz hər bir Azərbaycanlı, hər bir soydaşımız sevinirdik ki, nəhayət ki, torpaqlarımız işğaldan azad olunacaqdır. Çünki bu, əvvəlki illərdə baş tutmuş hərbi əməliyyatlardan çox fərqli idi. Biz artıq Tovuz hadisələrindən sonra bıçaq sümüyə dirənmişdi və ermənilərin yenidən təcavüz və hücum edəcəyi artıq hər kəsə bəlli idi və Cənab Prezident İlham Əliyev də 24 sentyabr tarixində 2020-ci ilə Birləşmiş Millətlər Təşkilatının o möhtəbər kürsüsündə çıxış edər zaman ermənilərin yeni bir təxribata hazırlaşdığı xəbərini vermişdi. Ondan 3 gün sonra, 27
27 sentyabrda artıq bütün ordu, bütün sərhəd boyu əks həmlə hücumlarına başladı və hər kəs bir məqsədə xidmət edirdi. Ali Baş Komandanın ətrafına sıx birləşmək, ordunun yanında olmaq, sonuncu çörəyini belə yardım üçün göndərmək istəyirdi və edirdi. Ancaq bilirsiniz, düşmən çox məkirli düşməndir və onlar həmişə qeyd edirdilər ki, müharibə başlayacağı təqdirdə biz Bakını, Mingəçeviri, Gəncəni biz raketlərlə vuracağıq. Ancaq bunu deyirdilər, biz də açıq deyim, inanmırdıq. Hətta müharibədən öncə də bu fikirlər səsləndirilirdi, müharibənin gedişində də bu fikirləri biz eşidirdik, müxtəlif açıqlamalar var idi. Ancaq məhz biz 4 oktyabr tarixində bunun baş tutacağını heç kim bilmirdi. Mən və bizim şəhər rəsmiləri, şəhər ictimaiyyəti, biz şəhidlərimiz olurdu hər gün. Şəhidlərin dəfninə hazırlaşırdıq və ilk raket hücumuna həmin vaxt məruz qaldıq. Açığı, bəzi insan fikirləşdi ki, qaz partlayıb, bəzən fikirləşdi ki, ola bilər hansısa dağlar tərəfdən, çünki Murov dağı falan yaxındadır ki, orada atılan, gedən döyüşlərin səsidir bura gəlib. İlk anda heç kim inanmadı, çünki biz gözləmirdik ki, Gəncəyə hücum edələr, belə bir risk edələr. Çünki hətta 1-ci Qarabağ savaşında belə biz uşaq idik, yaşımız çox az idi. Biz Gəncədə müharibəni belə hiss etməmişdik. Yaralılar var idi, buradan döyüşə gedirdi, yardım göndərilirdi, qospitala çoxlu yaralılar gəlirdi, biz o yaralıların ziyarətinə gedirdik. Ancaq Gəncəyə heç vaxt raket və yaxud bomba atılmamışdı. Yəni, bu baxımdan biz bunu gözləmirdik. Ancaq çox elə bir hadisə idi ki, hər kəs ancaq ermənilərin hədəfi məqsədi nə idi? Bizi xaos içində saxlamaq, təxribata yol vermək, insanları qorxutmaq və gəncəlilər qorxsun və müharibənin dayanması üçün cənab prezidentə müraciət olunsun. Ancaq bunun tamamilə əksi oldu. Əksinə biz hadisə baş verən yerdə sanki bütün gəncəlilər ola toplaşmışdı. Və o məşhur gəncəlinin ifadəsi də sanki, bəyəndə siz deyirsiniz, qulağımda onun dediyi o ifadə cingildir elə bil. Biz qorxmuruq, nabarot qızışıyoruq. Həqiqətən də, bax, o gəncədə yaşananlar əks təsir oldu. Əks təsir oldu və hər kəs cənab prezidentə bir mesaj göndərirdi müxtəlif yollarla. Müsahibələrində məktub göndərirdilər ki, cənab prezident, sonuna qədər vuruşun, qisasımızı alın, şəhidlərimizin qisası alınmalıdır, torpaq işğalı azad olunmalıdır. Yəni, biz onun şahidi olduq, şəhidlərimiz, yaralılarımız ağır idi, çox ağır idi, açıq deyirəm. Yəni, o mənzərəni görmək, hətta mən bir də qeyd etmək istəyirəm, bilirdik ki, həmin yerə yenə raket atıla bilər. Ancaq gəncəlilərin nə polis, nə digər güc orqanları oradan dağıda bilmirdi. Hər kəs istəyirdi yardım etsin. Siz görüntülərdə də görə bilərsiniz. Polisdən çox mülkü şəxslər oradadılar və onlar istəyirlər yardım etsinlər. Yəni, bu baxımdan da nə qədər kədərli bir olsa da, ancaq şərəfli günləri biz yaşadıq və gəncəlilər bütün dünyaya Azərbaycanlıların nəyə qadir olduğunu göstərdilər və bundan sonra digər rayon və şəhərlərimizə də bu raketlər atıldı. Orada da biz eyni mərdliyin şahidi olduq. Məsələ, buna görə də mən düşünürəm ki, ordumuz qətiyyən narahat olmadı. Hətta hər kəs deyirdi ki, qətiyyən əsgərlərimizdə və yaxud Gəncəli çoxlu əsgərlər var idi. Onlara bildirmək olmaz ki, Gəncəyə hücum olunur. Narahat ola bilərlər. Narahat olar, yəni, deyim, o incəliyə qədər hər kəs düşünürdü və sonuna qədər hər kəs Gəncədə qaldı. Heç kim qorxmadı, çəkinmədi və hər kəs bir istəyi var idi. Cənab prezident, bizi də müharibə apar. Bu raket hücumlarından sonra hərbi komissarlıqların qarşısında böyük izdihamlar yaşanırdı. Çünki hər kəs bir şey edə bilmirdik də. Biz raket atıb, biz onlara raket ata bilmirdik. Hər kəs deyirdi, qisasımızı gedib döyüş meydanında almaq istəyirdik. Yəni, biz bunları yaşadıq, bu anları yaşadıq. Və hətta sizin sözlərinizə qüvvət, ətrafda tanıdığım gəncəlilər, paytaxtda yaşayanlar belə, hər kəs istəyirdi əksinə ora getsin ki, orada olsun, hadisə yerində olsun, öz doğma şəhərində olsun, öz yaxınlarının yanında olsun və hər zəfər xəbəri gəlincə, sanki düşmən bir az da o qıcığını mı deyim zəifliyini və artıq məğlubiyyətə getdiyini anlayaraq, sanki cavab olaraq daha bir atəş açırdı, bir neçə dəfə Gəncəyə. Bəli, çoxlu sayda atəş açıldı, ancaq ən əsas 5 dəfə zərər gördük biz, 4-ü, 5-i, 8-i, 11-i və 17-si. Ən böyük ziyan və şəhidlərimiz də 11-i və 17-sində oldu. Yəni, onda gecə saatlarında atıldı və insanlar yatdığı yerdə bu terror törədildi. Mən çox gözəl xatırlayıram, ayın 11-ində olan terrorda bizim evə elə də uzaq məsafədə yerləşmir. 10-15 dəqiqə keçmiş hadisə yerinə biz gəldik, yəni insanlar artıq ora buraxılmırdı. Mən
mən açığı deyim, necə olub ora keçmişəm, özüm də tam xatırlamıram. Sadəcə olaraq o binanın təmizləmə, oradakı daşları bir-bir xüsusi fövqəladə hallar nazirinin əməkdaşları qaldırırdı ki, yəni aşağıda qalanlar tələf olmasın, bəlkə sağ çıxarda bilək kimlər isə. Mən orada Xocalı faciəsini yaşadım. Yəni onu biz kitablardan oxumuşduq, video görüntülər var idi. O görüntüləri biz orada yəni bir canlı olaraq yaşadıq və faktiki olaraq inanın ki, orada bizi tək sevindirən bir bəxtiyarın təcili tibbi yardım maşınında gülməyə gəldi. Yəni, mən onu canlı gördüm orada. Yəni bəxtiyarın baxmayaraq ki, evdən sağ çıxıbdı. Düz onun qonşuluğundakı insanlar şəhid olub. Ancaq o gülürdü və gülməyinlə də gözlərində bir qəzəb var idi. Yəni, təsəvvür edin, çox fərqli bir hisslər idi. Üzü gözü qan içində olan o uşağın gülməyi, gülməsi elə bir ki, bir mesaj idi. Heç nəyə baxmayaraq gülümsəyirik və inanırıq, gələcəyə inanırıq. Əslində, çox dərin bir simvolik mənası var idi həmin rəsmin. Gəncə hadisələrində izlədiyimiz kadrlar, Naqif bəy, həqiqətən də, məsələn, mən düşünürdüm ki, Xocalı soyqırımından sonra biz tarixən heç vaxt o cür dəhşəti yaşamayacaq. Biz o kadrları artıq heç vaxt görə bilmərik, mümkün deyil. Amma Xocalı faciəsi ilə yanaşı Gəncə hadisələri bizə elə görüntülər göstərdi, bizə elə acı yaşatdı ki, yəni müqayisə olunmaz təbii ki, amma öz ağırlığı və dramı ilə, öz faciəsi ilə günümüzün, bəlkə də dünya siyasətinin, müasir hərb tarixinin ən ağırlı, ən acılı fraqmentlərini məhz Gəncədə biz gördük və bu həqiqətlərin çatdırılmasında həm Azərbaycan mediası, həm qardaş Türkiyədən dəvət olunan və həmin hadisələri işıqlandıran həmkarlarımız, o həmkarlarımızın işləməsi üçün onlara yaxından kömək eləyən insanlar, mən hər birinizə təşəkkür edirəm. Bütün media mənsublarına bu həqiqəti olduğu kimi çatdıran hər bir vicdanlı, qərəzsiz media mənsubuna, istər Azərbaycanda olsun, istər xarici ölkələrdə olsun, hər birinə böyük bir minnətdarlıq düşür. İllər ərzində biz bu həqiqətləri çatdırmağa çalışırıq. Bu həqiqətlərin çatdırılması da bir öz çapında bir müharibə idi, bir informasiya mücadiləsi idi. Bu müharibədən üzü ağ mı çıxdıq? Yoxsa etmədiklərimiz mi qaldı? Necət bəy, öncə sizdən soruşaq, sonra Araz bəydən fikirlərini eşidəcəm. Əlbəttə, tamamilə doğrudur. Biz informasiya cəbhəsində də ciddi bir mücadilə getdi həmin dövrlərdə. 44 gün ərzində həm cəbhədə əskərimiz silahla, burada da bizim jurnalistlərimiz, ictimaiyyət nümayəndələri, ümumiyyətlə bütün ziyalı kontingenti bu mücadiləyə qoşulmuşdu. Hər öz bacardığı şəkildə, bacardığı dərəcədə çalışırdı bu işə öz töhfəsini versin. Müəyyən təxribatlar bilirsiniz ki, həmin dövrlərdə baş verirdi. Xüsusən ermənilər sosial şəbəkələrdə hadisələri təhrif eləməyə çalışırdılar. Biraz təhdid, biraz hədəli ismarışlar göndərirdilər. Və bütün bunlar söz mən düşünürəm ki, və yəqin ki, məndən çoxlar razılaşar ki, informasiya savaşında da biz düşmən üzərində tam mənada qalib gələ bildik. Və bunun ən başlıca, mən bunu xüsusi qeyd etmək istəyirəm ki, informasiya savaşımızın da başında Ali Baş Komandanımız dayandı. Yəni, bir növ jurnalistləri də o idarə elədi. Necə davranmaq lazımdır, hansı istiqamətdə əksiyimiz var, çatışmazlığımız var, üstünlüyümüz haradadır. Sanki bizə bir yol xəritəsi çəkirdi hər dəfə öz çıxışlarında və eyni zamanda da özü birbaşa təmas qururdu müxtəlif media orqanları ilə, beynəlxalq təşkilatlarla, tanınmış böyük televiziya yanlarla və ona görə də burada üstünlük gəlməyimizin səbəblərindən ən əsası mən düşünürəm ki, məhz dövlət başçısının bu prosesin başında özünün dayanması oldu. Nə yaxşı ki, belə oldu. Hər açıqlamada var idi, siz demiş, bir düstur var idi. Hər xarici prosesin nümayəndəsinə, media nümayəndəsinə verdiyi müsahibələrin içindən o qədər yerində düzgün söylənilmiş tezislər vardır ki, onlardan çıxış eləyərək hərəkət eləmək olurdu həmin dövrdə. Ümumiyyətlə, mən deyim ki, həmin dövrdə kifayət qədər mütəşəkkil formada qurulmuşdu hər bir, istər təbliğat sahəsində, istər başda ordunun fəaliyyətindən tutmuş, hərəkətindən tutmuş, informasiya sahəsi, diplomasiya cəbhəsindəki fəaliyyət. Bunlar sanki bir mütəşəkkil bir fəaliyyət, komandanın, böyük bir komandanın qurduğu bir proses idi və hər kəs də
Pərakəndəlik qətiyyən hiss olunmadı. İstər Müdafiə Nazirliyinin özünün o mətbuatla işi, operativ şəkildə qərargahın yaradılması, istər Xarici İşlər Nazirliyinin fəaliyyəti, bəyanatların vaxtında verilməsi, dərhal təxribatçı açıqlamalara əks reaksiyalar, açıqlamalar verilməsi, istərsə də dediyimiz kimi mətbuatın, medianın fəaliyyəti, bunlar vəhdət təşkil edirdilər doğrudan da. Bunda aydın idi ki, bu prosesin sonunda mütləq qalibiyyət dayanmalıdır. Çünki bu idarə olunur, bu kifayət qədər yetkin insanlar, kifayət qədər peşəkar insanlar bu prosesdə iştirak edir və əlbəttə ki, cənab prezident bu işin başında dayanır. Təbii ki. Mən bir şey də qeyd edirəm, indi deyə bilərəm. Ümumiyyətlə, Naqib müəllimlə tamamilə razıyam. Yəni, faktı ki, ermənilər Birinci Qarabağ müharibəsi dövründə Gəncəyə qarşı hər hansı bir raket zərbəsi və bu tip bir hadisə olmamışdı. Amma mən ermənilərin Gəncəyə münasibətini və bu baş vermiş hadisəni təbii hesab edirəm. Gəncəyə qarşı onların həmişə bir hikkəsi olur, bir arzusu olur. Həmişə Gəncəyə sahiblənmək istəyiblər. İkinci Qarabağ müharibəsi dövründə o yazılan sosial şəbəkələrdə bizlə o yazışmalarda, bizim iştirakımızla Gəncənin adı xüsusi vurğulanırdı ki, bir neçə günə orada olacaq, bir neçə günə Gəncəyə çatacaq, görəcəksiniz Gəncədə olacaq. Eyni zamanda başqa şəhər və rayon. Amma məxsusi şəkildə Gəncəni bilirdilər ki, Gəncə bir simvol, qəhrəmanlıq simvolu, qəhrəmanlıq qalası bir şəhər kimi də qiymətlə deyə bilərik, təqdim edə bilərik. Ona görə istər 18-ci əsrdə, 17-ci, 18-ci əsrlərdə, xanlıqlar dövründə, istər ötən yüzilliyin 18-20-ci illərində, Cumhuriyyət quruculuğu dövründə, daşnaqların fəaliyyəti, Gəncədə, törətdikləri, vandallıq aksiyaları, istər 1-ci Qarabağ müstəqilliyimizin ilk dönəmlərində, 1-ci Qarabağ müharibəsi dönəmində o arzu Gəncəyə sahiblənmək istəyi, Murovu götürmək, Murovdan Gəncəni vurmaq. Bəli. Və nəhayətdə bax bu. Ona görə də mən bu ermənilərin Gəncəyə münasibətini o kontekstdə şərh eləmək istəyirəm. Yəni əzəli hikkə və çata bilmədikləri arzu və bundan da doğan, necə deyim, belə bir heyf çıxmaq, intiqam, sahib ola bilmədimsə bir zərər verim, bir insanlarını qətləmə eləyim. Bax, bu, düşünürəm ki, bax, belədir. Həm də bir diqqəti yayındırma manevri də vardı. Bütün qüvvələrin cəbhə xəttinə səfərbər olunduğu bir vaxtda bir çaşqınlıq yaratmaq və bayaq söylənildiyi kimi sakinlər öz şəhərini qoysun, qaçsın, yəni yenə də o tarixi təkrarlayaraq məcburi köçkün hamısı çıxsınlar şəhərdən, şəhər qalsın boş, başsız və buradan bir boşluq əmələ gəlsin. Amma Rusiya İmperiyası Sisyanovun rəhbəri ilə deyil, Gəncəyə hücum eləyəndə elə Cavad xanın özü tərəfindən ən yaxşı yerlərdə, Göygöldə, o məşhur ərazilərdə yerləşdirilmiş xaişlə, yalvarışlarla bir təsərrüfatlarda işləsinlər, azərbaycanlılara xidmət göstərsinlər. Bu məqsədlə o ərazilərə yerləşdirilmiş ermənilər Sisyanov Gəncəyə hücum eləyəndə Göygöldən Gəncənin suyunu kəsdi ki, Gəncə əhalisi susuz qalsın və müqavimət hissini itirsin. Yəni, bu təxribatlar həmişə olub ermənilərin Gəncəyə qarşı. Bəli, əlbəttə, bizim üçün ümumiyyətlə düşmənin təxribatı yenilik deyil, Araz bəy. Biz uzun illər boyunca bunu həm yaşamışıq, görmüşük və çalışmışıq dünya ictimaiyyətinə çatdıraq. Mən həmişə deyirdim ki, bizim həqiqətlərin dünyaya çatdırılmasında Azərbaycan mediası bütün mövcud alətlərdən istifadə eləməlidir. Nə qədər çox əcnəbi dildə yayılsa bu məlumat, daha tez çatacaq ünvanına. Özümüz, öz çevrəmizdə, öz ölkəmizin çərçivəsində Azərbaycan dilli resurslarda deyirik, bu bizim üçün həqiqətən çatdırılması çox vacibdir. Amma əcnəbi dillər, əcnəbi kütləvi informasiya vasitələri, istər fotoqraflar olsun, istər videoqraflar olsun, istər bloqerlər olsun və s. və ilaxır, kimlər varsa istifadə olunmalıdır və nə yaxşı da ki, olundu. Elədir. Çox sağ olun ilk növbədə. Təşəkkür edirəm məni verilişinizə dəvət etdiyiniz üçün. Siz sağ olun. Və mən burada peşəmlə bağlı deyil, bu hadisələrin şahidi olaraq, şahid qismində iştirak edirəm. Həmin hadisələr 44 günlük bizim zəfər yürüşümüz anbağın yadda qala bilməzdi. Çünki hamımız həmin 44 günün sonunda
nail olacağımız zəfərə, qələbəyə hədəflənmişdik. Amma təbii ki, Gəncə hadisələri, Tərtər, Bərdə, Mingəçevir, Naftalan, Göranboy şəhərlərinə, Göranboya o cümlədən olmuş, dinc əhali olmuş hücumlar təbii ki, heç kimin diqqətindən yayına bilməzdi. Və mənim də qismətimdən, bəxtimdən, mən də həmin ərazilərdə idim, həm peşəmlə bağlı oradaydım, həm də çalışırdım, elə eləyim ki, heç oradan geri qayıtmayım və əlimdə olan imkanlardan, bugünə qədər öyrəndiklərimdən, bildiklərimdən bu müharibənin müsbət, Azərbaycan üçün müsbət nəticələnməsi üçün necəsə istifadə edeyim. Köçkünlərə toxundu bizim həmsöhbətimiz, köçkünlərin artırılması məsələsinə. Bu, Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsindən əvvəl artıq onların yoxladığı üsullar idi. Artıq Tovuz hadisələrində müxtəlif üsullarla Tovuzu dinc əhalini atəşə tutmaqla ermənilər öyrənməyə çalışırdılar ki, əhali nə dərəcədə qorxur və öz yerlərində qalırmı, qalmırmı. Bunu ciddi yoxluyurdular və bütün resurslardan istifadə etməyə çalışırdılar ki, məlumatı daha dəqiq əldə eləsinlər. Təbii ki, bizim əhali ermənilərin hücumundan qorxub qaçası əhali deyil. Və ondan sonra da Tovuz hadisələrindən sonra artıq düşmən gördü ki, onun şahidi oldu ki, Azərbaycan əhalisi təslim olan deyil və bu üsullar işləməyəcək. Sadəcə olaraq Gəncə hadisələrində, ümumiyyətlə, ikinci Qarabağ müharibəsi dövründəki hadisələrdə artıq əlacsızlıqdan mı deyim, artıq məğlub olmuş vəziyyətindən mi deyim, narazı qalan düşmən bu alçaq xislətli hərəkətlərə əl atırdı. Amma bizim millətin belini belə nahaq işlərlə qırmaq mümkün deyil. Hamı bir idi. Mən hadisələrin içində bir şahid kimi deyirəm ki, hamı bir idi, hamı əl-ələ idi. Mən öz hüzuründən raket atəşində həlak olanlara, yaralananlara kömək eləməyə, öz hüzuründən çıxıb onlara kömək eləməyə gələn adamlar görmüşəm. Mən bir qohumunu dəfn eləyib, digər qohumunun öldüyünü öyrənən adamlar görmüşəm. Bütün bu 44 gün ərzində əskərlərimizin, bizim cəsur igidlərimizin şücaətindən əlavə dinc əhalinin də şücaəti danılmazdı. Çünki əhali möhkəm durmuşdu, əhali ordunun arxasındaydı, əhali sınmırdı, əhali əksinə daha da güclənirdi. Nə qədər bizim uşaqlarımız, qadınlarımız həlak oldu, nə qədər talelər qırıldı, amma buna baxmayaraq əhali dik durmuşdu və düşmənə bacardığı qədər əlində silah olmadan, əlində heç bir resurs olmadan əhalinin müqaviməti sadəcə sınmamaq idi. Onu da maksimum Azərbaycan elədi. Bəli, heç nə baxmayaraq müqavimət sarsılmamalıdır. Ön cəbhədə dayanan əskər mütləq şəkildə əmin olmalıdır ki, ona güvənirlər, ona inanırlar. Arxa cəbhədə olanlar həqiqətən də bir arxadır, bir dayaqdır və əskər irəli getsin deyə arxa pozisiyaların heç birində boşluq yaranmır. Biz Azərbaycan əskərinə, Ali Başkomandanımıza və bu vətən uğrunda, bu torpaq uğrunda vuruşan hər kəsə birər-birər inanırdıq. Adlarını birər-birə bilməsək belə, onların hər birinə çox böyük inamımız var idi. Elə bil, bu inam 30 il ərzində formalaşmışdı. 30 il ərzində itkilərimizi, işğal tarixlərimizi öyrənə-öyrənə, milli qəhrəmanlarımızın adlarını əzbərləyə-əzbərləyə və bu yara getdikcə daha da dərinləşə-dərinləşə ki, sağalmırdı. Bəlkə də üzdən sağalmış, bir qaysaqlanmış kimi görünürdü Naqif bəy, amma sən demə 30 il ərzində bu yara özünə bir yer eləyir
və əksinə qisas hissini artırırdı bizdə. Yəni bu 30 ilə formalaşan bir bəlli nəsil oldu ki, bizim bugün şəhidlərimizin böyük əksəriyyətini məhz o nəsil təşkil edir. Çox düzgün qeyd edirsiniz. 90-cı illərin əvvəllərində biz müstəqilliyimizi qazandıq. Ancaq digər keçmiş Sovet ölkələrindən fərqli olaraq təəssüflər olsun ki, biz ərazilərimizin bir hissəsini itirməli olduq. Və bizim o vaxt nizami ordumuz yox idi, siyasi və hərbi rəhbərlik təcrübəsiz idi və ermənilərin də güclü havadarları var idi. Və bu baxımdan da biz təəssüflər olsun ki, silahsız vuruşa bilmirdik, nizami ordu olmadan biz torpaqlarımızı işğaldan azad edə bilmirdik. Yalnız Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəldikdən sonra ikinci dəfə xalqın təkidi ilə nizami ordu quruculuğuna başladı və buna paralel olaraq gənclərin milli ruhda Azərbaycançılıq ideologiyası əsasında tərbiyə olunmasına xüsusi diqqət ayrıldı. Və dövlətimiz gücləndikdən sonra Möhtərəm Cənab Prezidentin hakimiyyəti dönəmində də bu işlər daha sürətli həyata keçirildi və çox maraqlıdır ki, 90-cı illərdə valideynlərinin qucağında məcburi köçkün olaraq əyəri yalın, yəni çətin bir vəziyyətdə məcburi köçkün, qaçqın olaraq gələn bizim o qardaşlarımız, bacılarımız və onların evlatları tankın üzərində bu dəfə o torpaqları işğaldan azad etməyə getdilər. Həm də onların evlatları heç ümumiyyətlə Qarabağ torpağını görməmişdilər. Yəni, Cənab Prezidentin dönəmində yetişən gənclər bir məqsədlə böyüyürdülər. Nə yolla olursa olsun torpaqlarımızın işğaldan azad olunması. Hətta xatırlayırsınız, bugün Cənab Prezident öz müsahibələrində qeyd edir ki, dəfələrlə bizdən istəyirdilər ki, siz Ermənistanla əməkdaşlığa razılıq verin, siz onlara qarşı güc tətbiq etməyəcəyiniz, ötəliyini götürün. Ancaq bütün çıxışlarına Cənab Prezident qeyd edir ki, yox, sülh yolu ilə bu problem öz həllini tapmayacağı təqdirdə biz güc yolu ilə ordumuzun hesabına, rəşadətli zabit və əskərlərimizin qəhrəmanlığı hesabına biz o torpaqları işğaldan azad edəcək. Bu günlərim bizim şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət etsin. Qazilərimizə Allah şəfa diləyirik qazilərimizə. Və bu günlərim dövlətimiz həmin ailələrin sosial təminatı ilə çox ciddi məşğul olur. Birbaşa olaraq Cənab Prezident İlham Əliyev və hürmətli birinci vice prezident Mehriban xanım Əliyeva bu sosial paketlərin uğurla həyata keçirilməsində nəzarət edirlər. Və Gəncə terroru zamanı da bizim 26 şəhidimiz var, bizim çoxlu sayda yaralılarımız var. Təsəvvür edin ki, 4000-dən çox ev və ticarət obyektinə ziyan dəymişdi və hal-hazırda həmin ailələrdən 89 nəfəri evlə təmin edilibdi, Midanın tikdiyi evlərdə. 36 ev, həyət evi istədikləri üçün, çünki 17, bilirsiniz, 17 oktyabr tarixində daha çox həyət evləri orada var idi, dağılan evlər. O məhli evlərin tikintisini də Şəhər Sarma və Arxitektura Komitəsi tərəfindən həyata keçirilir və 3700 ev və yaxud o ticarət obyektinin təmir işləri həyata keçirilib. Haradasa orada 200-ə yaxın evdə isə təmir bərpa işləri davam etdirilir. Yəni, dövlət görürsünüz ki, bu məsələləri də aktivlik nümayiş etdirir. Ancaq nə qədər də biz canfəşanlıq etsək, nə qədər də yardım etsək, nə qədər də maddi dəstək də versək, bu yaraları biz bağlaya bilmərik. Çünki çox böyük itkidir. Təsəvvür edin, ermənilər nə qədər qəddar və şərəflərini itirmiş bir məxluq, qəbilə nümayəndələridir ki, onlar yatan yerdə qoca, qadın, uşaq onların qətlinə, şəhid olmasına səbəb oldular. Təsəvvür ediniz, yəni bu misli görülməmiş bir şeydir. Həm də 21-ci əsrdə biz demokratiyadan danışırıq, insan haqlarından danışırıq. Ancaq ermənilər tamamilə bu qaydaları pozur və burada ikinci bir məsələ var. Dünya birliyi, dünya ictimaiyyəti də sanki bunu görməzdən gəlir. Necə ki, Xocalı faciəsini görməzdən gəldilər. Ermənilərə qarşı sanksiyalar tətbiq edilmədi. Ermənilərə qarşı hansısa bir konkret bir qətnamə sənəd ortaya qoyulmadı. Bu hadisələrə də təəssüf olsun ki, biz müəyyən dərəcədə kili standartların yenə şahid olduq və siz çox düzgün qeyd edirsiniz. Yaxşı ki, burada Türk mediası bizim köməyimizə gəldi. Açıq deyirəm, informasiya blokadasının yarılmasında Türk mediasının çox böyük rolu oldu. Həm Gəncə terroru zamanı, həmçinin digər şəhər və rayonlarımızda bu terror, hərbi cinayətin törədilməsi zamanı real faktların dünyaya çatdırılmasında Türk mediasının çox mühüm rolu oldu və digər ölkələrdən də var idi media nümayəndələr. Ancaq təəssüflər olsun ki, onlar, mən çox gözəl xatırlayıram, Fransadan olan jurnalistə mən müsahibə vermək istədim, dedi, nə haqda danışacaqsan, deyirəm, gördüyüm bu hadisələr haqqında, deyir, yox, bu bizim üçün maraqlı deyil. Ancaq bunun qarşılığında, demək olar ki, Türk kanallarının hər birinə biz müsahibələr verdik və biz elə orada dəfələrlə qarşılaşırdıq. Yəni, təsəvvür edin ki,
həmin an şəhərin mərkəzində yerləşən otellərin birində qalırdı bizim Türkiyədən olan və xarici jurnalistlər. Biz hadisə yerinə çatanda mən artıq Türk jurnalistlərin orada olduğunu gördüm. Yəni bu ancaq hansı halda ola bilərdi? Yəni bu peşəsini sevə bilər jurnalist. Ancaq öz canından çox sevməsi mümkün deyil də. O faktiki olaraq ölümə gedirdi. Çünki yenə deyirəm, ora ikinci dəfə o raket atla bilərdi və yaxud orada partlamamış mərmilər ola bilərdi. Bəli. Yəni faktiki olaraq o insanlar hadisə törəmiş, o hadisənin mərkəzindən canlı reportajlar edirdilər və təbii ki, bizim öz jurnalistlərimizin də əməyi çox böyükdür. Ancaq etiraf edək ki, Türk jurnalistlərinin dünyaya çıxma imkanı daha çox idi. Və burada xüsusi də möhtərəm cənab prezidentin 30-a yaxın beynəlxalq televiziya və informasiya agentliyinə verdiyi müsahibələr o informasiya plakadasının yarılmasında ən vacib rolu oynadı. Təbii. Və onun hər bir çıxışlarını biz sanki özümüz üçün bir tezis olaraq qəbul edirdik. Jurnalistlərə müsahibəmizdə də biz o faktlara əsaslanırdıq. Çünki çox çətin bir məqam idi. Bizim hər hansı bir yanlış söyləyəcəyimiz kəlmə nəticə etibarilə ermənilərin xeyrinə işləyə bilirdi. Və bir də bu terror törədilmiş yerlərdə bizə bir xəbər gəldi ki, ayın 11-i Qələbə Parkında o həmən əraziyə atılmış raket artıq Ermənistan televiziyalarında bu hadisələri sanki Xankəndində dağıntı olub kimi göstərirlər, təqdim edirlər. Tez buradan Azərbaycan və Türk bayraqları asılmalıdır. Və biz ondan sonra anladıq ki, bunlar nə qədər yolunu azmış məxluqlardır ki, özləri törətdikləri o terroru, dəymiş ziyanı da sanki biz etmiş kimi təqdim edirlər. Necə ki, Xocalı faciəsini təqdim etmişlər. Buna görə də biz şərəfli və ləyaqətli günləri yaşadıq və ən əsas odur ki, Azərbaycan ordusu ədalətli və ləyaqətli müharibə apardı. Baxmayaraq ki, düşmən bizim dinç sakinlərimizi hədəf almışdır. Ancaq biz bir dəfə də olsun dinç vətəndaşlarını Ermənistanın hədəfə almadıq. Yalnız hərbi obyektlərini və əli silah tutan erməni faşist, terrorist və o muzlu əsgərləri biz məhv etdik. Yəni, bunu hər birimiz şahid olduq və istənilən halda biz yaxşı da ki, bu yolu tutduq. Cənab prezident sağ olsun ki, bu ədalətli və layiqətli müharibəni sonuna qədər apardı və ordumuz, bizim qəhrəman əsgər və zabitlərimiz canı bahasına, qanı bahasına bu qələbəni, zəfəri bizə bəxş etdilər və biz həm Gəncə terrorunun, həm digər rayonlara atılmış bu raketlər nəticəsində, uzaq mənzilli raketlər nəticəsində tələf olmuş, şəhid olmuş vətəndaşlarımızın qisasını biz o zəfərimizlə Şuşanın işğaldan azad olunmasından almış olduq. Bəli, sanki bizim hər bir nailiyyətimiz, bizim hər kəndin adı zəfəri elan olununca bir az təsəlli tapırdıq, bir az səngiyirdi o ağrılar və hər nailiyyətimizin də ardından sanki o düşmənlərimiz bayaq söylənildiyi kimi istəyirdilər onun hayfını çıxmaq, acığını çıxmaq, amma sonunda bizi parlaq zəfər gözləyirdi. Bunun artıq acığını heç vaxt çıxa bilməyəcəklər. Biz davam eləyəcəyik söhbətlərimizə və yaşananlar tarixdə qalsın deyə hər kəsin bir missiyası var və o missiyanın üzərimizə yüklədiyi bir məsuliyyət var. Jurnalistlərin çəkəcəyi filmlərdə qeydə alacağı, yazacağı məqalələrdə, publisistik yazılarda mütləq şəkildə qalmalıdır. Nə qədər onları biz dünyaya çıxara bilirik? Bax, bundan danışacaq, amma indi istəyərdik bir çarxa bərabər baxaq. Bu məsələnin və yaşanan faciələrin ən ağrılı tərəfi, əlbəttə ki, insan həyatı bütövlükdə Allahın insana bəxş etdiyi ən vacib dəyərli nemət, onun canının sağlam olmasıdır. Bu vətən yolunda gedən müharibədə itkilərimiz hər biri bizim üçün əzizdir. Amma bütün dünya dövlətlərinin də altından xətt çəkərək imzaladığı bir öhdəliyi var. İstənilən hərbi əməliyyatlarda, döyüşlərdə hər iki tərəf uşaqların, mülki insanların təhlükəsizliyini sanki öz öhdəsinə götürür, bunun məsuliyyətini daşıyır. Bizim yaşadığımız, iştirakçısı olduğumuz və qalibi olduğumuz bu müharibədə övladlar çox əziyyət çəkdi. Övladlar həlak oldu. Biz həm Gəncədə, həm Bərdədə, həm digər şəhərlərimizdə dünyasını dəyişən, həlak olan övladlarımızın, onlar da bizim şəhidlərimizdir. O şəhidlərimizin də bugün ruhu şad olsun deyənləri xatırlayırıq hər zaman. Və indi baxacağımız çarxda məhz övladlardan danışacaq. PR Agency-nin ərsəyə gətirdiyi bir çarxdır. Bütün şəhərlərimizə ehtiva eləyir. Gəlin, baxaq, bir daha da dərin ehtiramla yad eləyək. Thank you.
həyat yoldaşım, oğlum və qardaşım olsun. Şəhid olsunlar. Gördüm, üstü biz tərəfdəsiniz. Getdim ki, uşaq yoxdur. Yoxdur, şükür. Aysu. Erməni terroru nəticəsində 12 uşaq, 27 qadın olmaqla 100 nəfər mülki vətəndaş həlak olub. Onlardan ikisi 1 yaşlı körpədir. 4 uşaq isə hər iki valideynini itirib. 50 uşaq və 101 qadın olmaqla 416 nəfər yaralanıb. Təhlükəsiz dünya üçün terrora qarşı birləşək. Əlbəttə bu görüntüləri izləmək çox çətindir. Bir an öncə gülən, yelləncəkdə yellənən uşağın gözlənilmədən anidən düşmənin atdığı raket hücumuna məruz qalması, həyatını itirməsi bu nəinki bir ailənin faciəsidir, bu bütöv bir milləti sarsıdan hadisədir. Amma bu yaşantılar bizim biraz da qələbə əzmimizi sanki artırırdı, qələbə inamımızı artırırdı. Bugün bütün bu yaşananların fonunda Nicat bəy, mən əminəm ki, sizin bir jurnalist, bir peşəkar insan olaraq ərsəyə gətirmək istədikləriniz var. Ən azı gördüklərinizi həqq edəsiniz deyə, ən azı gördüklərinizi tarixdə qalsın deyə, gələcək nəsillərə bir örnək olsun deyə, bir istinad mənbəyi olsun deyə yaratmaq istəyirsiniz. Etdiklərinizdən və etmək istədiklərinizdən danışasınız. Demək, əlbəttə, indi biz indi elə bir mərhələdəyik ki, bütün bu yaşadıqlarımızı, eyni zamanda müharibə həqiqətlərini qalib gəlsək də, hələ də bu müharibə ətrafında müzakirələr, mübahisələr, kimlərinsə qərəzli çıxışları, ittihamları, iddiaları var və biz indi o mərhələdəyik ki, biz müəyyən mənada həm də artıq təmizlik işlər aparmalıyıq. Yəni, nəticə əldə olunub, ətrafındakı bir az könül bulandıran hallarla halları təmizləyək. O təmizləmək işində də əlbəttə birinci bəs medianın imkanlarından istifadə eləmək lazımdır. Biz, məsələn, mən işğaldan azad olunmuş ərazilərin əksəriyyətində olmuşam, getmişəm və çox axırıncı səfərim Şuşaya olmuşdu. Ondan əvvəl Ağdamda olmuşdum. Ağdamdan bağlı hazırladığımız reportaj demək, MDB məkanında demək olar, yəni geniş şəkildə yayımlandı. Ukrayna mətbuatı olsun, Moldova mətbuatı olsun, Belarus mətbuatı olsun, yayımladılar. Lakin bu da bir, düşünürəm ki, o maştab deyil. Yəni, çatmaq istədiyimiz, hədəflədiyimiz maştab deyil. Mən düşünürəm ki, daha çox qərb mediasına çıxış imkanlarımız genişlənməlidir. Düşünürəm ki, biz daha çox o dünyanın istinad elədiyi, daha çox istinad elədiyi mənbələrə çıxışlarımız olmalıdır. Bu istiqamətdə çalışırıq və o gün biz iki gün əvvəl Naqib müəllim də həmin vaxt Gəncədə idi. Biz Gəncə terrorunun, ilk terrorun baş verdiyi gün Gəncəyə səfər eləmişdik. Müşayiət edirdik Azərbaycan vətəndaş cəmiyyətinin üzvlərini. Prezident yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyin təşkilatçılığı ilə vətəndaş cəmiyyətinin nümayəndələri o hadisə yerinə aparılmışdılar ki, onlar gördüklərini, eşitdiklərini insanlarla ünsiyyət quracaqlar. Onlar da beynəlxalq işlədikləri, əməkdaşlıq elədikləri beynəlxalq təşkilatlara bu informasiyaları çatdırsınlar və təbii ki, orada müzakirələr də getdi, daha çox hansı istiqamət üzrə çalışmalıyıq, daha çox hansı mövzular qabardılmalıdır. Məncə, mətbuat da vətəndaş cəmiyyətdə bir yerdə, bizim orada müəyyən təkliflərimiz oldu ki, bir yerdə yenə necə ki, müharibə dövründə hamı mütəşəkkil formada çalışmışdısa, bu gündə hamı eyni şəkildə fəaliyyətimizi davam elətdirməliyik. Ta o günə qədər ki, bu artıq mübahisə adına yaxın gələn, oxşayan hər hansı bir məsələ ortalıqda qalmasın. Düşünürəm ki, olacaq, çünki dövlətimiz kifayət qədər dəqiq siyasət yürüdür. Yəni, bugün regionda baş verənlərini də görürsən, əsas oyuncularından biridir, bəzi hallarda əsas oyuncusudur. Söhbət hələ bugün təkcə Ermənistandan getmir, ətraf qonşu ölkələrin bəzilərinin də biz xoşa gəlməz təhdid janrında, təhdid leksikonunda müraciətləri var, ismarışları var.
Amma mən düşünürəm ki, onlar da nə baş verdiyini çox gözəl bilirlər. Bu hadisələrin hara getdiyini, son nəticənin, hədəfin nədən ibarət olduğunu çox yaxşı bilirlər. Azərbaycan Prezidentinin o qarşısında duran məqsəddən yaxşı xəbərləri var. Ona görə də narahatdılar. Ermənilərdən hansısa formada maşa kimi istifadə edirlər, amma əslində öz niyyətlərini güdmək istəyirlər. Aydındır ki, Azərbaycan 30 il imkan vermədilər Azərbaycan güclənsin, Qarabağ diqqəti ancaq bir problemə yönəlsin, başqa iddiaları, başqa hədəfləri çıxmasın ortaya, ancaq Qarabağla məşğul olsun. Amma indi bu problem həll olunub, əlbəttə kifayət qədər güclü ölkə, iqtisadi potensialı var, 5-ci nəsil silahlarla təhciz olunmuş ordusu var, dünyaya sözünü deyən dövlət başçısı var və ən böyük silahı xalqın ətrafında birləşməsi var. Bəli. O dəmir özü dediyi kimi dəmir yumru. Bunların hamısını hesablayırlar dünyanın, o həmin ölkələrin analitik mərkəzləri. Hesablayırlar, görürlər ki, bu proses hara gedir və mümkün qədər çalışırlar ki, hansısa formada bu prosesi qarşısını almaq yox. Müəyyən dərəcədə ləngitsinlər, amma mümkün deyil. Biz, bəyək, mən çox sözü istəyirəm, o məsələyə toxunmaq istəyirəm. Biz o gün Gəncədə olanda, o yaddaşdan danışdıq biz. Biz Gəncədə olanda, biz o müzakirələrdə bizim dostumuz, həmkarımız Ceyhun Musaoğlu çox yaxşı bir fikir dedi. Dedi ki, biz bu qələbəni həm də yaddaşımızın gücü ilə almışıq. Yəni ki, doğrudan da biz unutmadıq da, bəlkə də bir başqa xalq olsaydı artıq taliyyə ilə barışmışdı. 30 il, yəni kifayət qədər müddətdir. Amma 30 il sərhəsərə belə bir günümüz olmadı ki, bu xalqın dilində Qarabağ sözü yəni səslənməsin. Bəzən televiziyalarda hansısa əlamətlər tarixlərdə, bayram günlərində aparıcılarımız verilişləri tamamlayanda o ifadəni, o arzunu dilə gətirirlər ki, gün o gün olsun ki, gələn il bu vaxtı bayramı filan şəhərimizdə qeyd eləyək, Qarabağda qeyd eləyək, Şuşada qeyd eləyək. Amma nə yaxşı ki də deyiblər. Nəhayətdə Allah da eşidəcəkdir də bunu. Nəhayətdə Allah da görəcəkdir də bu xalqın istəyini, arzusunu. Əlbəttə, əlbəttə, Nicat bəy, gec tez haqq yerini tapır və xeyrin o şər üzərində qələbə çaldığını bizə lap kiçik siniflərdən öyrədirdilər. Biz onun həyatdakı təzahürünü görmək istəyirdik, nə yaxşı ki qismət oldu. Və biz mütləq toxunacağımız məsələlər var. Biz maddi ziyanın ölçüsünü qiymətləndirə bilirik, rəqəmlərə çevirə bilirik. Mənəvi ziyan, mənəvi sarsıntı və mənəvi itkiləri isə heç bir şəkildə hər hansı bir rəqəmlə ifadə eləyə bilmirik. Sadəcə dərdlərinə şərik olaraq bütün o faciənin dərinliyini öyrənə bilirik və bəlkə biraz şərik ola biliriksə, nə xoş bizə. Bundan danışacağıq qısa bir fasilədən sonra. Xəzərə baxırsınız, biz Vaxtı Gəldinin studiyasındayıq və bugün dəyərli qonaqlarımızla bərabər bir il öncənin hadisələrini nə qədər çətin olsa da xatırlayırıq. Biz bugün Gəncəyə açılan atəşdən edilən hücumdan danışırıq. Müharibə
hərbi əməliyyatların baş verdiyi ərazilərdən 60 kilometr aralıda olmasına baxmayaraq, həmin gecə Gəncə sakinləri öz rahat evlərində əyləşərək gecə saatlarında düşmənin növbəti məkirli addımına və növbəti məkirli hücumuna məruz qalır. Açılan ateş bir neçə həyatı yerindəcə bitirir. 26 şəhidi olur Gəncənin bütövlükdə. Bütün bu aktların nəticəsində 175 yaralı Azərbaycanın yaralarının sağaldığı bir dönəmdə özü yaralanır. Bugün bir neçə ailə o gecənin həm əziyyətini, həm əzabını, həm ağrısını daşıyır. Unuda bilməyəcəyimiz gerçəklər var, göz önündən getməyən kadrlar var. Həmin kadrları görənlər, həmin gecə, həmin günlərdə Gəncə əhalisinin yanında olanlardır bugün bizim studiyamızın qonaqları. Mən bir daha salamlayıram Naqif bəy sizi, Araz bəy sizi və Nicat bəy sizi. Biz bayaq Araz bəy sizinlə danışdıq fasilədən öncə və mən söz verdim ki, qaydanda o dəyən mənəvi ziyanla danışacağıq. Mənəvi ziyanı da bizə həm təsvir edən, həm o ağrını, acını çatdıran yenə də izlədiyimiz kadrlardır. Bir çoxlarımızın ora getmək imkanımız yox idi və icazə də yox idi. Bəlkə gəlib də mani ola bilərdik deyə bir çoxlarımızın gəlişinə də müəyyən məhdudiyyətlər qoyuldu. Bayaq Naqif bəy deyir ki, Fövqəladə Hallar Nazirliyi çalışmaq istəyərkən, Daxili İşlər Nazirliyi, polislər çalışmaq istəyərkən yerli əhali kömək etmək üçün gəlirdi və o istək də bəlli idi, aydın idi bizim bir-birimizə. O, həmin anda yanında olub dəstək göstərmək istəyindən irəli gəlirdi. Sizin gördüklərinizin içərisində xüsusilə təsir edən və bəlkə heç o fragmenti çəkməmişsiniz, bəlkə də həmin anı əliniz qalxmayıb ki, kameranı işə salıb onu çəkəsiniz, amma yaddaşınızda qalıb. Elə fragmentlər yəqin ki, də çoxdur. Bir daha təşəkkür edirəm sözü mənə verdiyiniz üçün. Bəli, həm yaddaşımda, həm də telefonumun yaddaşında bir xeyli kadrlar var ki, onları nə sosial şəbəkələrdə, nə mediada paylaşmaq həm etik cəhətdən, həm də bu media qaydaları baxımından mümkün deyil. Amma təbii ki, görüşlərimdə, söhbətlərimdə, fikir mübadilələrində mən bu xatirələri və yaddaşı ötürürəm, paylaşıram. Əgər sualınız Gəncə ilə bağlıdırsa, bəli, Gəncədəki ən təsir edici və insana toxunan məqam raket düşəndən sonraki görüntülərin içindən, o dağıntıların içindən çıxan uşaq oyuncaqları idi. Və bu həm məni öz uşaqlığıma qaytarmışdı. Çünki biz 1-ci Qarabağ müharibəsi dövründə həmin kadrların şahidi olmuşduq. Həmin səhnə mənə çox tanış idi. Çünki həm sənətli filmlərdə biz bu cür kadrları seyr edirdik. Həm də o dövr ki, vətənpərvər videolarda, vətənpərvər ruhu tərbiyələndirmək üçün olan musiqi əsərlərində və onların görüntülənməsində bu cür kadrlar yer alırdı. Və Gəncədə mən bunu öz gözlərimlə görəndə təbii ki, ilk olaraq inanılmaz, insan inanmır ki, bu həqiqətdir. Real həyatda baş verir. Nə qədər düşmən olsa da bizim ailə başkomandanın dediyi kimi düşmənçiliyi də kişi kimi eləmək lazımdır. Yəni, uşağın, qadının heç bir günahı yox idi ki, onlara bu əzabı verdilər. Mən təəssüf ki, bu hadisələr haqqında detallı danışa bilmirəm. Bu, istər istəməz insanı həyəcanlandırır. Amma bacardığım qədər əcnəbi dostlarımla, əcnəbi tanışlarımla, əcnəbi həmkarlarımla, xaricdə yaşayan azərbaycanlılarla, ətrafımda olan o insanlarla ki, onların xaricdə kontaktları var, bacardığım qədər paylaşılması mümkün olan kadrları və görüntüləri paylaşıram və çalışıram ki,
30 il bizimle danışıqlar aparan bir dövlətin aslında terrorçu dövlət olmasını dünya ictimaiyyətinə çatdırım. Çünkü Azerbaycan dünyanın en tolerant ölkələrindən biri, en çox millətli, çox konfesiyalı ölkələrindən biri və 30 il danışıq apardığımız ölkə dünyanın en monoetnik ölkələrindən biri, hansının ki tarixində sayısız hesabsız terror təşkilatları var və onlar hələ də bu sir deyil ki, Ermənistanın rəsmi dəstəklədiyi və himayədarı olduğu terror təşkilatları var. Və mən çalışıram ki, dünya görsün ki, əsl terrorçu kimdir və kim kiminə də ittiham edirdi əvvəllər. Sizin müəllifi olduğunuz və sizin həm YouTube səhifənizdə yayımladığınız, həm Instagram səhifəsində yayımladığınız videolarda ərazilərimizin hər biri ilə bağlı həm çox informativ, həm də mənim üçün çox önəmlisi olan əcnəbi dillərdə olan paylaşımlardır. Evet. Araz İmanov səhifəsində siz tanış ola bilərsiniz, əziz izləyicilərimiz. Nə qədər çox paylaşılsa, öyrənilsə, yəni bunu əslində Araz bəy edirsə, həm biz etməyək deyək kimi bir məhdudiyyət yoxdur, hər birimiz etməliyik və kim hansı tərəfdən yaxınlaşırsa məsələyə, bu çox sərbəst bir məsələdir. Kim Gəncə hadisələrini işıqlandırmaq istəyirsə, yəni meydan da onundur, imkanlar da var, hal-hazırda artıq müharibədən sonraki, qələbədən sonraki vəziyyəti işıqlandırmaq üçün heç kim imtina da etməz kömək etməyə, yetər ki, istək olsun. Sizin yerləşdirdiyiniz videolar əks sədası gəlirmi xarici mətbuatdan, paylaşılırmı, izlənilirmi? Mətbuatdan deyə bilmərəm, mətbuatda mən o kadrların olduğunu görməmişəm, amma sosial şəbəkələrin bir statistika bölməsi var ki, müəllif statistika bölməsində həmin videonun və yaxud da şəkillərin haralara gedib çıxdığını izləyə bilir. Əcnəbi dildə hazırlanan videolar və fotolar, şərhləri əcnəbi dildə yazılan fotoların baxış sayının əksəriyyəti Azərbaycan hüdudlarından kənardadır və bunu həm bizim bunun səbəbkarı həm bizim həm vətənlərimizdir. Çünki onlar hətta siz demişkən özləri bir şey yaratmayanlar da artıq əcnəbi dildə nəsə görəndə və görəndə ki, bu Azərbaycana xeyirlidir, ölkəmizə nəsə dividend gətirə bilər. Onlar onu istər istəməz 1, 3, 5 xarici tanışıyla, dostuyla paylaşırlar və oradan da artıq həqiqəti, reallıqları görən xaricilər də və ümumiyyətlə bəzən regiondan heç xəbəri olmayan insanlar artıq belə bir həqiqətin olduğunu öz ətraflarına çatdırmağa çalışırlar və bu cür yayılır. Sosial şəbəkələrlə və ümumiyyətlə media ilə bağlı onu demək istəyirəm ki, bu tək sizin, digər jurnalistlərin, hansısa operatorun işi olmamalıdır. Yəni, Azərbaycan həqiqətlərini dünyaya çatdırmağa nəzərdə tuturam. Mən demirəm ki, kimsə götürsün çox mərtəbəli siyasi analizlər eləsin və ehtiyac hansısa da yoxdur, ölkələri nədəsə ittiham eləsin və nədəsə digərlərini önə çəksin. Sadəcə olaraq bildiyimiz faktlarla sübut olmuş, illərlə bizə öyrədilən materiallar var və məlumat bazası var ki, onları hərə bildiyi dildə, hərə bildiyi tərzdə, vacib deyil ki, hamı elə bədii dildə onları izah eləsin və Britaniya ingiliscəsi ilə kiməsə çatdırsın. Kim necə bacarır, kim kimi tanıyır, kimin harada əlaqələri genişdir, kim hansı istiqamətdə, iqtisadçı istiqamətində, bənna istiqamətində. Bəli, tamamilə doğrudur. Mən bir dəfə verilişlərin birində bunu səsləndirmişəm. Hərə öz üzərinə düşəni mükəmməl eləsə, hərə öz bacardığı işi mümkün qədər yaxşı eləsə, bundan sonra bizim qarşımızda heç bir terrorçu da, heç bir erməni də, heç bir düşmən də dayana bilməz. Biz gərək
millet olarak mükemmelleşek. Tamamıyla doğrudur. Biz millet olarak bir olmanın, həm fikir, həm rəy olmanın, yumruq olmanın nəticəsini gördük. Biz bunu bacardıq. Demek ki, bu alınır. Demek ki, herkes Naqif Bey öz cəbhəsində vuruşunca, öz mövqeyində sarsılmadan, yorulmadan dayana bilirsə, nəticə göz qabağındadır. Araz Bey'in sözlərinə həm dəstək olaraq, həm də onun sözlərini qaydacıyıq mütləq. Sadəcə bir məsələniz bayaq da istəyirdim sizdən soruşum. Maddi ziyan və mənəvi ziyan məsələsinə gəlincə, siz dediniz ki, bir çoxları evlərlə təmin olunublar, evlərindən məhrum olunan gəncəllər. Amma bu məsələnin bir mənəvi tərəfi var, mənəvi sarsıntı tərəfi var. Onlarla psixologlar çalışırlarmı, onların səhhəti ilə maraqlanırlarmı, onların müalicə alması üçün hər hansı bir güzəşli şərtləri, uyğun şərtləri varmı, bunu bilmək istəyərdim. Çox ağırdır, açıq deyim, o günləri xatırlamaq. Mən bu verilişə gələndə fikirləşirdim, gördüyümüz, yaşadığımız anlardır, onlar haqqında danışacağım. Ancaq açıq deyim, söz tapmaq və danışmaq çox çətindir. Təbii ki. Mən bəlkə də həyatımda bir və ya ikinci dəfədir ki, çətinlik çəkirəm danışmağa. Siz dediyiniz konkret məsələ ilə bağlı onu qeyd edeyim ki, hadisə baş verən andan etibarən həm Gəncəlilər, həm də şəhər rəhbərliyi, dövlət rəhbərliyi, bütün aidiyyatı qurumlar bu qəbildən olan ailələri xüsusi nəzarətə götürdülər. İlkin mərhələdə onların yaşaya biləcəyi, qala biləcəyi yerlərlə təminat məsələsi. Bilirsiniz ki, birinci və bir, iki, iki və üçüncü yəni, hücum zamanı Bəli. Kiraya tapmaq mümkün idi. Ancaq bu daha sonra ki bu şəhid olanların sayı artdı, ziyan görmüş ailələrin sayı artdı. Bəli. Artıq hərkəs üçün o dəqiqə kiraya tapmaq mümkün olmadı və bəzi ailələr var idi ki, onlar dedi biz qohumların evində də nə qədər yaşaya bilərik və bu baxımdan Gəncə şəhərində möhtərəm Cənab Prezidentin birbaşa göstərişi ilə tikilmiş Azərbaycan Dövlət Aqrar Universitetinin o müasir dövrün tərəflərinə cavab verən yataqxanalar var. O yataqxanaların birində lazımi şərait yaradıldı və bir müddət həmin bizim Gəncə yəni əziyyət çəkən o Gəncə vətəndaşları orada yaşadılar, zərər çəkənlər və həmin andan tək yerli deyil, xaricdən olan soydaşlarımız da yardımlar göndərirlər həmin ailələrə və böyük əksəriyyətinin o yardımlar çatdırılırdı. Yəni dövlətin dəstəyindən başqa bizim soydaşlarımız da, Gəncəlilər də yardım əlini uzadırdılar. Geyim məsələsi, yemək və digər yəni yardımlar. Həmçinin biliriz ki, Cənab Prezidentin birbaşa göstərişi ilə məişət əşyalarına dəymiş ziyanların aradan qaldırılması üçün də vəsaitlər ödənildi. Bir dəfəlik müavinət ödənildi həmin vətəndaşlara. Ancaq əsas məsələ, yəni bunlar nə qədər evsiz qala bilərlər, ən yaxşı ev də kirayə olsa, onları evlə təmin etmək lazımdır. Və yenə də möhtərəm Cənab Prezidentin sərəncamı ilə həmin insanların, yenə deyirəm, 86 vətəndaş artıq evlə tam olaraq MİDA tərəfindən tikilmiş binalarla təmin edildi. Ancaq 37 ailə isə onlar Gəncədə daha çox sevirlər həyat evində yaşamağı və məhli ev istədikləri üçün onlara o evlərin tikilməsi işləri həyata keçirilir. Mən düşünürəm ki, qısa bir müddətdə o həyata keçiriləcək. Sevirlər deyəndə ki, yaşadıqları evləri o idi. Yəni ondan məhrum olurlar. Ona görə də bina evi istəmədilər. Bəli, o ev istədikləri üçün yəni o evlərindən də böyük evlərin tikilməsi göstərişi verildi dövlət tərəfindən. Ancaq həmin insanların sağalması, yəni deyirəm, maddi tərəfdən bütün problemləri dövlət və vətəndaşlar həll edə bilir. Ancaq psixoloji problemlərin aradan qaldırılması, onların tam sağalması üçün ilk andan bütün bizim xəstəxanalar, özəl xəstəxanalar səfərbər edilmişdi. Hətta mən xatırlayıram, bizim o birinci 4 oktyabrda yaralanan bizim o vətəndaşlarımızdan biri, hansı ki iki gözünü də itirdi. Biz Azərbaycan və xaricdə müraciət etmədiyimiz yer qalmadı ki, bunun hansısa bir gözünü ən azından zəif də olsa görmə qabiliyyətini bərpa etmək olarmı, təəssüflər olsun ki, olmadı. Və bizim orada uşaqlar var ki, hər iki valideyni itirən az yaşlı uşaqlarımız var. Onlarla xüsusi psixoloqlar məşğul oldular və onların çox təəssüflər olsun ki, bəzilərində problem var. Ana nənəsi gildə qalsın, babası gildə yoxsa ata babası gildə. Ailə o məsələ, daxili problemlər idi. Ancaq onun da ən az itki ilə həll olunması üçün həm aidiyyatı dövlət komitəsi, həmçinin də şəhər rəhbərliyi çalışdı, xüsusi psixoloqlar və bu işdə təcrübəsi olan insanlar o ailələrə və uşaqlara lazımı dəstək göstərdi. Yalnız yerli mütəxəssislər də yoxsa cəlb olunmuş psixoloqlar var hər hansı yəni Bakıdan gələn və Gəncədən olan mütəxəssislər, yəni açıq deyim Bakıda da kifayət qədər bəli. Bu işi bilən, bacaran mütəxəssislər var ki, onlar da cəlb olunurlar və bu günlərimdə o ailələrə lazımı dəstəklər göstərilir.
onun hətta o az yaşlı uşaqların doğum günlərini belə biz və digər gəncəlilər gedib onları birlikdə qeyd edirlər, onlara lazımı dəstək verirlər. Çünki yenə maddi cəhətdən onların hansısa bir dəstəyə ehtiyacı yoxdur. Mənəvi dəstəkdən söhbət gedir. Və bizim o qəhrəmana çevrilmiş Bəxtiyar da hər ora ziyarətçi gələndə biz həmişə Bəxtiyarı orada görürük. Hər dəfə də eyni fikri deyir ki, mən Polad Həşimov olmaq istəyirəm. Yəni o çox danışan deyil, ancaq danışanda onu deyir. O da qorxmadan, çəkinmədən gəlir, deyir, mən burada öz dostlarımın, yəni dostlarımla burada oynamışam, bir-bir göstərir burada kimlər yaşayırdı, oyuncaqları göstərir, bu kimin oyuncağı idi, kimin kitabı idi. Yəni, əsas odur ki, o uşaqlara nə qədər psixoloji dəstək də olsa, onlar o anı unutmurlar. Çünki çox fərqli bir an idi. Yəni, təsəvvür edin, zəlzələni biz yaşamışdıq, xatırlayırsınız 2000-ci ildə, Bakıda böyük bir zəlzələ olmuş, dekabr ayının 25-də. O zəlzələdən qat-qat vahiməli bir hadisə idi orada. Yəni ki, bir anlıq, yəni mən onu gözümün qabağına gətirirəm, bir faktı da demək istəyirəm. Sonuncu terror hadisəsi zamanı biz gəldik hadisə yerinə çatdıq. Orada çoxlu küçələr var, dar küçələr var. Mən küçəni səhv salıb birinci səhv dönmüşəm və elə bildim ki, ancaq hadisə burada olubdur. Və gələndə gördüm 2-3 nəfər yaralıdır və ya şəhiddir, bunlar çıxardılır artıq. Fikirləşdim ki, şükür Allaha itkimiz azdır və özümü saxlaya bilmədim. 2 mərtəbəli binanı Ramiz Bəygilin binasıdır onlar, onun atası gəl orada yar. Qalxdım 2-ci mərtəbəyə, 2-ci mərtəbədən mənzərəni mən görəndə, hansı ki, mən inana bilmədim ki, tamamilə sanki buranı burada ümumiyyətlə yaşayış olmayıbdır. Və oradan necə biz düşmüşük 2-ci mərtəbənin o divarından yerə, mən indiki, açıq deyim, indi heç mənə desələr oradan düşə bilmərəm və tamamilə fərqli bir mənzərə idi. Orada jurnalistlər belə o uşaqların cəsədlərinə xatırlayırsınız, Fulyanın əli dəymişdi, özündə deyildi. Yəni, özünə gələ bilmirdi. Onun kimi bizim digər o ulaq və digər yəni, xarici jurnalistlər, onlar təsəvvür edin ki, bilmirdilər ağlasınlar, bilmirdilər reportaj aparsınlar. Bizim yerli müxbirlərimiz və yaxud gələn, digər Bakıdan gələn bizim jurnalistlər var ki, onlar da artıq müsahib də tapa bilmirdik, açıq deyim, niyə? Çünki heç kim müsahibə vermək istəmirdi. Hamı özünü itirmişdi. Çox çətin bir vəziyyət idi. Yəni, biz əgər elə bir psixoloji sarsıntı yaşamışıqsa, o birbaşa zərər çəkmiş şəxslərin bir gün, iki gün və yaxud bir il hansısa psixoloji dəstəklə tam sağalması, o yaralarının dərf olması mümkün deyil. Ancaq mən buradan birbaşa möhtərəm cənab prezidentimizə və hörmətli Mehriban xanım Əliyevaya və əməyi əziyyəti keçən bütün şəxslərə dərin təşəkkürümüzü bildiririk ki, gəncəliləri tək qoymadılar. Yəni, hər gün bizlə birlikdə oldular. Elə biz, əgər həmənki ərəfədə xatırlayırsınız, Amerikada prezident seçkiləri keçirilirdi və Twitter Amerikada daha çox fəal istifadə olunur və Trump tweetini, o hashtagini biz gəncə hashtagilə keçə bildik. Özü də internetdə istifadə məhdudlaşdırılmışdı. Yəni, bizim vətəndaşlarımız və gənclərimiz bir hissəsi silahla vuruşdu, bir hissəsi kompüterin, smartfonun qarşısında o gəncəyə öz dəstəyini əsirgəmədi və Azərbaycan tarixində ilk dəfə idi ki, Twitterdə birinci yerə Azərbaycanla bağlı, gəncə ilə bağlı bir hashtag birinci yerə çıxır. Yəni, biz birliyin nəticəsində o bəlanı, o faciəni arxada qoya bildik və şükürlər olsun ki, bizim ordumuz da qisasımızı aldı. Ancaq biz yenə də həmin terror qurbanlarına dəstəyimizi əsirgəməməliyik. Elə sadəcə arada bir onların qapısını açmağımız, onlarla gedib sadəcə maraqlanmağımız, inanın ki, onlara çox böyük dəstək olur. Çünki ailəsinin tamamilə bütün üzvlərini itirən insanlar var ki, heç kim qalmayıb da orada. Yəni, valideynlərini itirənlər var, uşaqlar var şəhid olublar və xüsusilə də xatırlayırsınız, anım günündə 27 sentyabr tarixində möhtərəm cənab prezident Ali Başkomandanın rəhbərliyi ilə və hörmətli Mehriban xanımın da iştirakı ilə böyük bir yürüyüş keçirildi və orada Mehriban xanımın əlində tutduğu o plakat, orada o terror qurbanı olan uşağın şəkilinin orada əks olunması və orada bütün şəhidlərimizin plakatlarının o yürüyüşdə iştirakı insanlar tərəfindən çox çox yaxşı qarşılandı və hər kəs anladı ki, biz nəyə görə qələbə çaldıq. Çünki bizim liderimiz var idi və xalq bir idi. İnsanlar həqiqətən də ölümə hazır idilər və ölümə dik baxaraq gedirdilər. Özü də o insanlar ki, 17 yaşı var, 18 yaşı var və yaxud ümumiyyətlə heç vaxt döyüşməyibdir, ancaq televiziyada biz döyüşü görmüşük. Onlar qorxmadan, çəkinmədən vuruşdular, döyüşdülər, şəhid oldular və biz bu günlərimiz şəhidlərimizlə fəxr edirik və şəhidlərin ruhu qarşısında baş əyirik və bugün bizim qazilərimiz var ki, onlar hər an o döyüş xatirələrini danışmalıdırlar, bölüşməlidirlər və mən düşünürəm ki, bizlər də
çalışmalıyıq ki, tək sənətli filmlərlə kifayətlənməyək, çoxlu sayda bədii filmlər çəkilməlidir ki, dünya bu baş verən prosesləri anlasınlar. Necə ki, 44 günlük vətən müharibəsində biz erməni mifini alt-üst etdik, ermənilərin əsl simalarını dünyaya göstərə bildik, biz bu prosesi dayandırmamalıyıq. Sülh belə bağlansa, sülh belə olsa, biz tariximizi unutmamalıyıq və unutdurulmasına imkan verməməliyik. Hansı qonşuluq eləyirik, hansı dövlətlə qonşuluq eləyirik, bunu heç vaxt unutmamalıyıq. Nicat bəy, biz mütləq sizə qayıdacaq, məhz sizə qayıdacaq, çünki növbəti sualım elə sizinlə müzakirə olunacaq, amma bir fasilədən sonra. Fasilə bitincə biz yenə də vaxtı gəldiyinin studiyasındayıq. Əslində, toxunduğumuz mövzu və toxunduğumuz tarixin özündə ehtiva etdiyi həm qüruru, həm kədəri o qədər böyük, o qədər dərin və alidir ki, fasilə olmadan da günlərlə və saatlarla danışmaq olar. Bu mövzuda nə qədər filmlərdə çəkilsə, nə qədər beynəlxalq miqyasda tanınacaq audiovizual məhsullar da çəkilsə, yenə azdır. 30 il ərzində yaşananların üzərinə 44 gün ərzində yaşanan zəfər əlavə olunub. O 44 günün hər gününün itkisi də var idi, nailiyyəti də var idi. Hər biri haqqında, əslində hər bir şəhidimizin, hər bir qazimizin danışacağı əhvalatlar əsasında çox maraqlı və çox da təsir edən filmlər çəkilə bilər. Bədii ədəbiyyat nümunəsi yazıla bilər və yaxud müasir günümüzün ruhuna cavab verən çarxlar da çəkilib çox geniş yayıla bilər. Yetər ki, bunun üçün də qüvvələr səfərbər olunsun. Bugün danışdığımız həqiqətləri, bugün üzü gözü qanın içində olan balaca, özü balaca olsa da ürəyi böyük olan Azərbaycanlının tək nümunəsi əsasında o qədər maraqlı yanaşmalar tətbiq eləmək olar ki, Nicat bəy, jurnalistikanın da qarşısına qoyduğu hədəflərdən biri budur. Yəni, yaşanan bu günümüzü tarixə çevirmək və bu günümüzün tarixə çevrilməsi üçün, bütün dünyanın bunu tarix kimi qəbul etməsi üçün, həqiqəti qəbul tanıması üçün çox işlər görülməlidir. Bayaq dediniz, həqiqətən qarşımızda bundan sonra lap böyük işlər dayanır, lap böyük hədəflər dayanır. Nə edə bilirik, nə edək? Bunu həm sizdən cavab istəyəcəm, həm Araz bəydən cavab istəyəcəm, həm də Naqif bəydən cavab istəyəcəm. Buyurun. Çox təəssüf edirəm ki, bizim işimiz, yəni bizim işimizə kino çəkmək daxil deyil. Gərək ki, daxil olar kino çəkmək, bədii filmdə yaratmaq. Çünki doğrudan şəxsən mən səbirsizliklə bu 44 günlük müharibənin olduğu kimi tamaşaçıya söhbət, yenə deyirəm, bizdən getmir. Söhbət elə bir səviyyəli filmdən gedir ki, biz necə ki Polşa kinematografının çəkdiyi, Britaniya kinematografının çəkdiyi 2-ci dünya müharibəsi ilə bağlı filmləri böyük maraqla izləyiriksə, onlar da bu müharibəni haqqında filmi o dərəcədə maraqla izləyə bilsinlər. Yəni, işarə qoyulması üçün çəkilmiş filmlərdən ehtiyac yoxdur. Yəni, müharibə bitirib mütləq 3 dənə, 4 dənə nəsə olmalıdır, materiyal olmalıdır əlimizdə. Yox, böyük bir layihə işlənməlidir. Məhz heç olmasa bir serial şəkilində biz niyə hələ də oturub Baharın 17-ci anına baxmaq həvəsindəyik? Çünki sənət əsəridir, baxırsan. Bax, bizdə ona çox ciddi ehtiyac var və bilmirəm, mən indi fasilədə danışdığımız kimi siz filmlər, nəsə ola bilər onların PR-ı ilə bağlı hansısa axsamalar var. Orta statistik vətəndaş, yəni adi televiziya tamaşaçısı. Bəlkə zaman az keçib, bəlkə yazılır ssenarilər, ümidvaram ki, yazılır. Onu deyirəm, onda o prosesin getdiyinə dair cəmiyyəti maariflənirmə işləri zəifdir. Yəni, insanlara məlumat verilməli ki, narahat olmayın, bu proses gedir. Çünki bir çox vacib elementdir də, yəni bu ekranlaşdırmaq. Çünki süni heç nəyə ehtiyac yoxdur hələ ki. Təbii, yəni ekranda o döyüş səhnələri üçün, o dağılmış tanklar, vurulmuş düşmən tankları,
digər silah növləri. Hamısı real, canlı dekorasiyalar hazırdır. Bəli. Yəni, hər hansı bir süni şəkildə dekorasiya qurmağa ehtiyac yoxdur. Minalıdır hamısı. Yəni, buna da zaman lazımdır. Bilirsiniz, Nəcat Bey, mən sizinlə tam razıyam. Əslində, bəlkə də bu verilişdə hər hansı bir mövqə bildirməyə haqqım yoxdur, subyektiv səslənə bilər. Amma bir Azərbaycanlı olaraq mən də çox istəyərdim ki, ölkəmin həqiqətlərindən bəhs eləyən, yəni dünya bazarına çıxara biləcəyimiz bir iri həcmli, bir dəyərli, tutarlı, bütün o yeni standartlara cavab veren bir filmimiz heç olmasa olsun. İndi digər kiçik həcimli əsərlər öz yerində. PR məsələsini siz bu dediniz, PR-ı aparılmıyor. Bu PR məsələsi həm müharibədə lazımdır, həm zəfərdə lazımdır, həm itkidə, həm nailiyyətdə. Biz bugün də zəfərimizi PR etməliyik, belə çıxır. PR nə vaxt lazım deyil ki? PR həmişə lazımdır. Bu mövzuya toxunmaq istəyirəm, düzdür, mənim sahəm deyil. Hamımızın sahəsi də yox, deyil, bu hamımıza toxunan bir məsələ. Mən də bir qədər məlumatlıyam bu barədə. Bizim dost, ümumi dostlarımız var hamımızın. Bakı Media Mərkəzinin rəhbəri Orman Əliyev, Azər Filmdən Fariz Əhmədov, Seyran Bədəlov. Bu adamlar həm birlikdə, həm də ayrı-ayrılıqda Vətən müharibəsi mövzusunda çox tutarlı və maraqlı işlər görməkdədirlər. İşin biri bitib, düz o sənətli filmdir, adı Bizdir və Vətən müharibəsi dövründə səngərdən kənarda, şəhərdə və yaxud da həmin ərazilərdə Azərbaycan səsini hansısa bir yolla, yəni həmin o gəncəli vətəndaş ki deyir, qorxmuyoruz, qızışıyoruz. Hətta onu da çəkiblər ora və necə olubsa o danışır. Yəni, sosial şəbəkələrdə və sosial şəbəkələr vasitəsilə insanlar arasında popülərlaşmış insanları cəlb ediblər. Real dəhrəmələr. Və müasir formata uyğundur, qısadır, 40 dəqiqəyə yaxındır uzunluğu. Həmin film hal-hazırda beynəlxalq festivalları gəzə-gəzə gedir və mənim üçün ən təcrübəli olan hissəsi odur ki, beynəlxalq xarici, əcnəbi tamaşaçı həmin filmə baxıb kövrəlir, ağlayır. Bunu sonuncu dəfə onlar Özbəkistandaydılar, mən oradan kadrlar göndəriblər. Tamaşaçılar filmə baxır və hətta mətbuata intervyu verənlər də olub, gözyaşları ilə falandan ki, biz bu filmə baxdıq, sizin nə keçirdiklərinizi biz də anladıq. Hər birimizin... Belə deyim də, paylaşacağımız, tanıdacağımız həqiqətlərdən gedir ki, bugün ətrafında danışdığımız bu gəncə hadisələri hər birimiz paylaşınca, hər birimiz onu öz acımız, ağrımız kimi qəbul edincə və unutmağa qoymayınca, təbliğ edincə, yayılmaq və dağılmaq və dağılmaq, yəni bu sözün daha geniş əraziyə yayılma mənasında daha çoxdur. Tanınmasına daha çox yer ayıra bilərik. Əcnəbi dillərdən və əcnəbi resurslardan istifadə eləyərək bu həqiqətin dünyaya çatmasına biz də kömək eləyə bilərik. Bunun üçün hər birimiz o mən əvəzliyini unudub biz əvəzliyinə daha çox istifadə eləməliyik məncə. Çox düzgün vurguluyursunuz. Mən düşünürəm ki, bu günlərim hər kəsə sir deyil. Cənab Prezident İlham Əliyevin birbaşa rəhbərliyi ilə işğaldan azad olmuş torpaqlara qayıdış proqramı uğurla həyata keçirilir və biz bu günlərim o talan edilmiş əraziləri yenidən dirçəltmək istəyirik. Artıq Ağdamın baş planı təsdiqlənib, Şuşanın baş planı təsdiqlənib, orada qurulur abadlıq işləri yeri Cəbrəlinki təsdiqləndi və ictimaiyyətə artıq məlumdur ki, Cəbrəl necə görsənəcəkdir. Yəni, bir il əslində həm uzun müddətdir, həm də qısa müddətdir. Çünki bizim qarşımızı kəsən, çox düzgün qeyd etdiniz, birinci növbədə o ərazilərin minalanması idi ki, biz işlərimizi daha sürətli görə bilmirdik. Üstündən bir il keçib, ancaq çoxlu bizim mülkü və hərbi vətəndaşlarımız orada şəhid olub və yaralanıbdır, mina qurbanına çevrilibdir. Yəni, erməni hərbi cinayəti hələ də davam edir. Yəni, bu baxımdan biz bu günlərin görməli olduğumuz çox işlər var. Ancaq əsas hədəfimiz nədir? İşğaldan azad olmuş torpaqlarda birinci növbədə sərhəd boyu ordumuzun, əskərlərimizin möhkəmlənməsi, yerləşməsi idi ki, bunu artıq etmişik. Yeni hərbi hissələr qurulur, orada tam olaraq biz nəzarəti öz əlimizə götürmüşük və indi isə təmir bərpa işləri, yenidən qurma işləri, layihələndirmə işləri həyata keçirilir ki, biz keçmiş məcburi köçkünlərimizi öz dada-baba yurtlarına qaytaraq. Çünki insanlar var ki, deyir, mən birdən qorxaram, birdən mən deyir, rəhmətə gedərəm, öz yurdumda gedib yaşaya bilmərəm. Və yaxud çoxlar deyir, gedim elə öz dədə-baba yurdumu, qəbristanlığı görüm, başqa heç nə istəmirəm. Bu baxımdan da dövlət bu günlərin buna daha çox fokuslanıbdır. Buna paralel olaraq bizim yaradıcı insanlarımız
en azından Türk kardeşlerimizle birlikte bayaq dediğimiz o bədii film, o lazımlı olan o sənətli filmlerin ortaya koyulması məsələsində məncə əməkdaşlıq edib o boşluğu müəyyən dərəcədə doldura bilər və dolduracaqdır. Bütün bunlarla yanaşı isə biz unutmamalıyıq. Qələbə çalmışıq, zəfər çalmışıq, yaramız təzədir, çünki çoxu da itkilərimiz oldu, şəhidlərimiz oldu. Ancaq bu günlərin bizim bu qələbəmizə, uğurumuza, birliyimizə kölgə salmaq istəyən hələ də qüvvələr var. Biz o dəmir yumruğu həmişə hazır saxlamalıyıq, vəhdətdə olmalıyıq. Cənab Prezidentin ətrafına sıx birləşməliyik ki, bu işləri axıra çatdıra bilək. Yəni biz bu günlərim inanın ki, bizim belə qələbə çalacağımızı, zəfər çalacağımızı istəməyən çox qüvvələr var idi. Onlar artıq şokdadır. Onlar bunu sindirə bilmir. Mövcud reallığı qəbul edə bilmirlər. Yəni onlar düşünürdülər ki, Gəncəyə raket atacaqlar. Gəncədə xaos başlayacaqdı, bu xaos bütün ölkə yayılacaqdı, oraya gedən yardım dayanacaqdı. Çünki Gəncə ən yaxın əraziydi, ikinci böyük bir şəhərdir və qospitallar orada var idi və yaxud oradan hansısa yardım göndərilirdi. Təsəvvür edin, buna düşmən nail olmadı. Düşmən istədiyini də bilmədi. Bu, o qüvvələri narahat edir ki, yəni təsəvvür edin, biz uşaqları, qadınları, yaşlıları öldürürük, gecə yatanda həm də öldürürük. Ancaq Gəncədə yenə də işıqlar yanır. Heç kim öz yəni oradakı ailəsini tək qoymadı. Uşaqlar, qadınlar, hər kəs axıra qədər Gəncədə və digər rayon və şəhərlərimizdə qaldı. Tərtər qəhrəman şəhərdir. Tərtərə nə qədər mərmi atıldı. Ancaq tərtərlilər harda qaldılar? Podvallarda və sığıncaqlarda. Orada qaldılar. Öz şəhərlərini, kəndlərini tərk etmədilər. Yəni düşmən bunun qarşısında və düşmənin o dəstəkləyən qüvvələr, düşmən havadarları şokdadılar və ona görə də biz bu günlərin birliyi qoruyub saxlamalıyıq. O birliyi qoruyub saxlasaq, inanın ki, biz uzun illər sonra bu günləri xatırlayacağıq və necə ki, 2-ci Dünya Müharibəsində qələbə çala bildi o Sovet ordusu, biz Sovet ordusunun edə biləcəyindən də artığını elədik bu 44 günlük vətən müharibəsində və bunun da bir açarı var, ordu, xalq, Ali Başkomandan, prezident birliyi, vəhdəti. Yəni bu birlik bizə bu qələbəni gətirdi. Birliyi də qorumalıyıq ki, daha böyük uğurlara, daha böyük zəfərlərə bizim xalqımız, millətimiz, dövlətimiz imza ata bilsin. Tamamilə doğrudur. Mən təşəkkür edirəm sizə. İstəyərdim söhbətin bu məqamında. Biz Araz İmanovun məhz Gəncə hadisələri zamanı çəkdiyi, lenti aldığı, bilməm, lenti aldığı deyirik bu ifadəni, amma artıq heç kim lenti almır telefonların yaddaşına və yaxud hər hansı bir yeni, deyək ki, qurğunun yaddaşına keçirir. Fotoaparat da ola bilər. Yetər ki, Araz bəy həmin günlərdə çəkdiyi kadrları artıq yerləşdirib, YouTube səhifəsində var. İstəyərdim bir də bizim efirimizdən nümayiş olunsun. Mənim də paylaşdığım bir fraqment idi. İstəyərdim bərabər baxaq. Bəli, bu kadrdan da gördüyümüz kimi qəhrəman gəncəllər, ürəkli gəncəllər öz dağıntılar altında olan evindən müəyyən əşyaları çıxararkən ən vacib bildiyi bayrağı özü ilə bərabər daşıyan bir gəncəli bəyəfəndinin şəklini hamımız görmüşdük. O gülümsəyən balaca əslində hamımızdan bəlkə qat-qat böyükdür ruhən, qəlbən, mənən. Vaxtından daha çox böyüdü. Bir gecənin içində böyüyən həmvətənlərimiz oldu. Bir gecənin içində ailəsiz, evsiz, eşiksiz qalan gəncəllərimiz, azərbaycanlılarımız oldu. Müharibənin gedişatını tam mənasında evinin mərkəzində hiss eləyən gəncəllərimiz oldu. Baxmayaraq ki, hərbi əməliyyatlar zonasından çox-çox uzaqlardaydılar onlar. Amma bizim hamımızın o an ürəyimiz Qarabağdaydı. Özümüz bəlkə də fiziki olaraq Bakıda, Şəmkirdə, Şamaxıda, Qubada və yaxud digər yerdəydik. Fərq etməz. Hamımızın ürəyi oradaydı. Ürəklər bir olunca, anaların duaları bir olunca,
bu xalq üçün, bu millət üçün edilən duaların səbəbi məğzi bir olunca sonunda nəticə göz önündədir. Mən təşəkkür edirəm bütün qonaqlarımıza, Nicat bəy sizə, Naqib bəy çox sağ olun. Allah rəhmət eləsin şəhidlərimizə və Araz bəy bir daha təşəkkür edirəm gəldiyiniz üçün. Bütün şəhidlərimiz bizim millətin baş ucalığıdır. Şəhidlərimiz Qarabağa gedən yolda bitən xarı bülbül çiçəkləridir. İlk dəfə idi ki, payız ayında açırdı xarı bülbüllər. İlk dəfə idi ki, payız ayında biz ümumiyyətlə çiçəklənməni görürdük. O bizim Qarabağa gedən yolumuzun çiçəklənməsi idi. Azərbaycanı gələcəyə aparan yolda tökülən qanlar, qurban verilən canlar bizim bir evdən deyil, bütöv eldən gedən etkilərimiz idi. Həm də bugün bizə baş ucalığı gətirən, qürur tariximizi yazan qardaşlarımız, bacılarımızdır. Şəhidlərimizin ruhu qarşısında baş əyərək, qazilərimizə isə əlbəttə ki, tez bir zamanda şəfa tapmağı arzulayaraq, bugünlük ayrılırıq sizdən. Vaxtı gələndə mütləq görüşəcəyik.